Keçən dəfə dedilər, Mehriban Əliyevə gəlib. Dedim, məni bıraxın, mən gedim onun yanına, bir kəm adam gəyəndəyirəm ki, dərdimi deyim də, qalmışam göllərdə. Dilşad Əhmədova Zəngilan rayonundan məcburi köçkündür. Əvvəllər Azərbaycan Dövlət Neft Akademiyasının yataqxanasında yaşayan ailəni daha sonra bura köçürüblər. Bura Sumqayıt şəhəri 32 məcburi köçkün ailəsinin yaşadığı Askambazit zavodunun inzibati binasıdır. Müxtəlif bölgələrdən bura köçkün düşən adamların dərdi ortaqdır. Bu zavodun ilə uşağım xəstəlik tapıb, qarın ağrı, qusma, qaytarma. Yəni ki, bir əlac qılsınlar, zavodun ilə heç vaxt şey yaşamaq olmurdu. Tək mənim uşağım yox, hamı uşağı xəstəlik tapıb. Xalı, bu qıbı da yoxdur. Hamımız xəstəlik tapıb. Hamı uşağı, qazancımız, yoldaşlarımız fəhləşdirir, hamısı da dərmanlarda, həkimlərdə, xəstəxanalarda. Bizi başa düşmürlər, gedirəm uşağımına deyirlər nə, bizi pis qarşılayırlar. Pis rəftar eləyirlər, bu harda yazılıb, kimə qaçıram da evimi kimlə tələb eləyim. Sizdən xahiş eləyirəm, məni evinə təmin eləyin. Uşağım salamat uşaqdır, zəhərin içində gecə bir dənə gəlin bura gecə. Görün, burada it iyi gəlir, zəhər iyi gəlir. Körpə uşaqlar burada qırılır, cəmaat burada əziyyət çəkir. Niyə buranı köçmürlər, niyə nəzər almırlar? Niyə nəzər almırlar, bunlar hərə baxır, evi kimə dikirlər? Dört tərəfimiz zavoddur, iyidən səhər-səhər durur, qazın iyinlə durmalı deyil. Zavod nətər işləyirsə, evdə televizorumuzun səsi batır. Bax, həylə. Aidil Səfərəliyev 1992-96-cı illərdə Qarabağda döyüşüb. O deyir ki, Qarabağ qazisi olsa da ona dəyər verilmir. Övladlarımın verdiyi sualın qarşısında mən xəcalət çəkirəm. Çox xəcalət çəkirəm. Mənə sual verirlər ki, ata, sən əgər bu torpaq uğrunda can qoymuşsansa, niyə bugünkü gündə sənə qiymət vermirlər? İlham Əliyev cənablarına. Vitse-prezident Mehriban xanıma müraciət edirəm. Xahiş edirəm, mən o biri məmurların heç birinə inanmıram. Şəxsən məni özləri qəbul eləsin, mən onlara deyiləsi çox sözlərim var. Bax, hamımız prezidentimizə razıyıq. Allah canı sağ eləsin. Yəqin ki, dövlətimizin hələ imkanı yoxdur. İmkanı olanda köçürəcək. Qaçqınların və məcburi köçkünlərin işi üzrə dövlət komitəsi dəqiq vaxt açıqlaması da bildirib ki, dövlət proqramına əsasən qəzalı binalardan başlayaraq bütün məcburi köçkünlər mərhəlli şəkildə köçürüləcək. Ailələr zavodun kəsif qoxusundan azad olacaqları günü gözləyirlər.